Mingəçevir turizm şəhəri olmaqla bərabər həm də idman sevənlərin şəhəridir. Burada insanlar futbolla nəfəs alır, desək yanılmarıq. Şəhərin müxtəlif adlı komandaları, 5200 tamaşaçı tutumu olan Yaşar Məmmədzadə adına şəhər stadionunda qələbələri ilə azarkeşləri sevindirir. Amma arenanın vəziyyəti son illər heç də ürək açan səviyyədə deyil. Yerli azarkeşlər də tezliklə stadionun bərpa olunmasını arzuluyurlar. 5200 tamaşaçı tutumuna malik Yaşar Məmmədzadə adına şəhər stadionunda artıq təmir işlerine başlanılıb. Arenada köhnə oturacaqlar sökülür, uçub dağılan hissələr yenilənir. 69 yaşlı Mingəçevir şəhər stadionunda təmir işlerinin yeni futbol sezonu başlayana qədər yekunlaşması gözlənilir. Deməli, o stadionda bütün işler görüləcəkdir. Oturacaqlar, geyinib soyunma otaqları, duş kanalar, bütün demək olar stadionda futbola nələr bu gördüyünüz bu stadionda neler var, hamısı da təmir olacak yüksek seviyede. Çünkü siz bilirsiniz, çempionat başlamamışdan qabaq stadionun çempionata hazır olup olmaması hakkında komissiya gelir ve komissiya bu stadionun çempionatın keçirilmesi için kabul edir. Ve biz de çalışacağız ki komissiya gelenekten bu stadionu yüksek seviyede təmir olsun ki hiçbir irad bildirilməsin. Qeyd edək ki, Nur şəhərinin elektrik komandası ötən mövsüm region liqasında uğurlu çıxışları ilə Mingəçeviriləri sevindirib. Cəmilə Nəsirqızı, Rahim İbrahimoğlu, Xanım Mircəfərli, Dünya TV.